Salam, niyyəti bəlli olan mədəniyyətdən danışacaq. Xoş gördük. Uzun illər dövlətdən aldığı maliyyə ilə dolanmağa adət etmiş milli teatrımız, il bə il gəlizləşən və çətinləşən şərtlər daxilində yaşamaq uğrunda mübarizə apardığı bir zamanda Azərbaycanda yeni teatr doğuldu, Əsa teatrı. Həqiqətən də parlaq bir ideya. Gənc rejissor, aktor Nihad Qulamzadənin ağlına gəldi. Fiziki məhdudiyyətləri olan aktorlardan yığılmış truppa cəmi bir il ərzində Bakının iki böyük səhnəsində çıxış etdi. Aktor evinin, opera teatrının binaları alqış səslərindən titrədi. Sənət camiəsi yeni teatrın varlığını qəbul etdi. Gözəl niyyət baş tutdu. Əsa çox qısa müddətdə böyük bir yol qət etdi. Tək başına və çox sürətlə, binasız, şəraitsiz, maddiyyatsız, kömək gözləmədən, yardım ummadan. Bugün qazandığı hörmət və rəğbət Əsanın halalıdır yəni. Bravo! Teatrı dəlicəsinə sevən bir istedad üçün səhnəyə çıxmaq necə böyük xoşbəxtlikdir, bilirsinizmi? Bəs Əsanın aktorları üçün bunun necə böyük səadət olduğunu duyarsınızmı? Minimal maliyyə ilə peşəkar heyətini itirən, çox vaxt işıqsız, rəssamsız, soyuq teatrlarda tamaşaya qədər gedilən yol nə qədər məşəqqətlidir, düşünürsünüzmü? Bəs Əsanın truppası üçün eyni şərtlərlə güzəşsiz nəticəyə aparan yolun hansı fədakarlıqlar tələb etdiyini tam mənzərəsi ilə görərsinizmi? Yaradıcı mühit hər bir sənətkar üçün vacib qida mənbəyidir. Bəs Əsanın dörd divarı dəf etmiş aşiqləri üçün bu mühit nə qədər önəmlidir, fərqində misiniz? Və nəhayət premyera sevinci. Bu sevinci Əsanın hansı rənglərlə və hansı səviyyədə yaşadığını təsəvvürünüzə gətirərsinizmi? Bu böyük möcüzənin, qeyri-adi ruh yüksəkliyinin yaratdığı sağlam enerjinin dalğa-dalğa zaldan səhnəyə necə yayıldığını görmək istərsinizmi? Elə isə Əsaya dəstək olmalıyıq. Onun yaşaması üçün əlimizdən gələni etməliyik. Biz bunu necə edə bilərik, soruşacaqsınız. Mən gördüyüm mənzərəni təsvir edim. Əvvəla gördüyüm mənzərənin təsvirində üzərində Əsa teatrı yazılmış bir lövhə var. Rahat, isti, sıcaq bir məkan. Dostlarımızın gediş-gəlişi asanlaşsın, fikirləri məşqlərində olsun. Məşhur aktyorlar, jurnalistlər, rəssamlar, xoreoqraflar, gənc yazarlar, dramaturqlar bu məkanı doğmalarını ziyarət edirmiş kimi ziyarət etsinlər. Əsanın truppasına masterklaslar verilsin, aktyorların plastikası açılsın və ən əsası, məxsusi bu truppa üçün pyeslər yazılsın. Yaxşı deyəcəksiniz, bəs bu təsvir olunan mənzərənin gerçəyə çevrilməsi üçün nə etməli? Teatrlı ünsiyyət qurun. Və əmin olun ki, bu sənətə heç bir aidiyyətiniz olmasa belə, Əsanın sizin dəstəyinizə, bəzən sadəcə xoş sözünüzə ehtiyacı var. Həkim olsaz da, mühəndis olsaz da, lap belə müstəntiq olsaz da Əsaya yardım edə bilərsiniz. Yəni, könüllülər axını. Könüllə görülən hər iş gözəl olur. Əslində, yaşadığımız şəhərdə hətta əlimiz yetəcək qədər yaxın məsafədə Əsa kimi bir teatrın varlığının mənim üçün, bizim üçün çox böyük əhəmiyyəti var. Peşəsi mədəniyyətə bağlı hər kəs nə demək istədiyimi anlayar yəqin. Çöldə ağır bazar şərtləri, ucuz şovunun yaratdığı ədalətsiz rəqabət, əli qolu bağlı oturmuşsan evdə, sənətini sevirsən və başqa heç nə bacarmırsan. Belə bir faciəli durumda fiziki məhdudiyyətləri olan fədailərin sıçrayaraq irəli atılması və uğur qazanması həqiqətən də ibrətamiz nəticədir. Belə çıxır ki, biz halımızdan giləylənməməliyik, Əsaya dayanaraq hərəkət etməliyik. Əsanı qorumaq mədəniyyətimiz üçün bir ləyaqət məsələsi. Çünki mədəniyyətin göstəricisi sadəcə nümayiş olunan filmlər, tamaşalar, yəni hadisə deyil. Mədəniyyət
hadisəyə münasibət.